Bütün dünyada Səhiyyə Nazirinin əsas funksiyası təşkilatlandırıcı, metodoloji funksiya, məsləhət verici funksiya, ölkənin səhiyyə siyasətini həyata keçirən bir qurumdur. Yəni, məsələn, ölkədə həm genofondun bütün sağlamlığına nəzarət, bu tendensiyaları hamısını nəzarətdə saxlamaq Səhiyyə Nazirliyinin işidir. Amma bizdə Səhiyyə Nazirliyinin bir səlahiyyətlərin bir hissəsi təbibdədir. Bu işi xeyli çətinləşdirir. Çünki iki icra qurumunun bir işə rəhbərlik eləməsi onlar arasında səlahiyyət davası yaradır. Yəni, bu bəzən o qədər görünməsə də, amma bundan bütövlükdə vətəndaş əziyyət çəkir. Mən düşünürəm ki, birinci növbədə bu iki qurum birləşdirilməlidir ki, effektiv bir nəzarət mexanizmi olsun, işin təşkil olsun və o zaman biz Səhiyyə Nazirindən hansısa tələblərini etməyimiz daha düzgün olardı, daha objektiv olardı. Bu situasiyada Səhiyyə Nazirliyi bütün səhiyyə cavabdehi ola bilməz. O cümlədən təbib də bütün situasiyaya nəzarət edə bilməz. Çünki qurumların bir hissəsi Səhiyyə Nazirliyinin nəzdindədir, bir hissəsi təbibin nəzdindədir. Və bu işi eyni şəkildə bir mərkəzdən idarə olunan və qərb standartlarına uyğun şəkildə qurmaq, ona rəhbərlik etmək xeyli çətindir. Və bu gün ən böyük problemlərdən biri özəl sektordadır. Siz yəqin ki, mütəmadi olaraq rastlaşırsınız, hal-hazırda kosmetoloji xidmətlə bağlı xeyli həbslər, xeyli problemlər aşkar edilib. Bu, əslində, özəl sektorda olan biabırçılıqların bir görünən hissəsidir. Burada tibbin qanunlarının nə dərəcədə gözlənilməsi ciddi şəkildə nəzarət alınmalıdır. Bu məsələ üçündə mən düşünürəm ki, Səhiyyə Nazirliyi və təbibin birləşərək vahid bir qurumdan çıxış etməsi daha məqsəd uyğun olardı.